Bilirsiniz torpağı nə vaxt itirdik? Ərəbə yaz tutub ağı deyəndə, su tökdük düşmənin dəyirmanına, Məhəmməd Əminə yağı deyəndə. Bilirsiniz torpağı nə vaxt itirdik? İrəvan, Yerəvan adı alanda, Göyçə Zəngəzurum ermənilərdə, Təbriz Fars əlində əsir olanda. Bilirsiniz torpağı nə vaxt itirdik? Xocalı Kərbəla deyil deyəndə, Babəki ərəbə təslim eyləyib ərəb qılıncına boyun əyəndə. Bəsdir, aç gözünü oyana millət, Bəsdir, gah Rus oldun, gah ərəb, yetər. Birləşər əl qolun, bütövləşərsən. Sən Türk olduğunu anlasan əyə.